Düzdür, mən şair deyiləm, heç vaxt şeir yazmamışam. Amma birdən bir ürəyimə düşdü. Hacı üçün bir əlyazma elədim. Bütün şairlərdən də üzr istəyirəm. Nəsə bir səhvim olarsa əhvizə sığınıram. Yazdım ora ki, bir dəyər vermişik əldən, dəyərin qiyməti yox. Bu vəfa səhnəsinin əfsus ola zalimi çox. Daha bu şiələrin sən kimi bir alimi yox. Ayrılıq saldı bizi möhnəti hicranə Hacı. Gəl o minbərdə bizi bir də sirab eylə Hacı. Həsr edib ömrünü Allah yoluna xidmət edib. Çox cavan kəsləri Allah yoluna dəvət edib. Həm yanan, sınmış olan qəlbilərə məlhəm edib. O gözəl xütbələrin misli olanmaz ki Hacı. Boş qalan minbərivi etməz əvəz kimsə Hacı. Vurdular dil yarası sən kimi bir möhtəbərə. Dözdün hər bir dilə Allahu Teala'ya görə. Rəsmidir həmişə aşiq cavan yaşda ölə. Aşiqi olduğun Allah sənə yar olsun Hacı. Əvəzi xidmətivin orada behişt olsun Hacı. O susuz Ətşan Hüseynə səni mehman olasan. Ağamın qolsuz Əbəl Fəzlinə zəvvar olasan. Ağla ey qəlb, bu müsibətdə görüm qan olasan. Verdi yəldən səni bu tazə cavan yaşda Hacı. Dərdivin olmadı dərmanı, cavan öldün Hacı. Dərdivin olmadı dərmanı, cavan öldün Hacı. Allah rəhmət eləsin inşallah.